Tuğrul. Oğlum. Bir gələ direkt uçmaq başlayır. Ay, direkt bildirdim mən. Onlara bilir. Mən şu an hiləsiz yüklədim Play Store-dan. Azadla kapışıram. Aha. Ada Onu bilmədən səsi bağladım, yox verdim. Fırla. bir də olmasın. Get hiləni sil, sən də orijinal yüklə. Sonra katılarsan. Çıx indi buradan. Oğlum, məncə də bu hiləli sarmaz biraz oynayandan sonra. Tamam çıx. Sən mikrofona nə olubdu? Oğlum bu şey telefon mikrofondur. İyrənc imiş. Azad, Biraz gördüm gəlir. tamam sən çıx indilik. Qoy Azadla mən tək qalım. İbrahim sıxılar nə söhbət ha danış. Danış. Ay Toru çıx rədd oldun ha? Oğlum nə deyəcdim bizə? Hə. Səs, Bəlkə ki dözərsiniz də biraz. Unutmuş, hə, səsin pok kimi gəlir. Çıx sən. unutmuşuq bu oyunları. Bax. Azad hardasan aminim? Sən içəridəsən çöldə. Mən sənə nə lazımdır? Çıxdı Torul, hə çıxsın o. Ay sən neçə saatdır Qalan girirsən? qapısı hanı? Bu arada bir-birimizi kalenin o biri tərəfindəyəm bax mən. Çox yaxınıq. Prost giriş tapam. Mən öldüm. Aha. Amına kodum. Amına Oğlum kodum. mən karakteri səhvən 3 şey bunu seçdim. Yəni. Tamam seçərsən balta atanı. Tamam gəl mən də qılınc seçdim. Haqdir Allah! Ya. Haqdir Allah! Kral. Amına koyayım. Ah, Buna kudum. Buna kudum. oğlum burada Oğlum bu nə kontroldür? Jon Snow var ya, Jon Snow. Hadi bakayım, bandik atır, götdən vurur. Hop başını kəsdi. Oy mən nətər öldüm? Ay mən niyə öldüm? Olaya bax. Oğlum səhərdən sağ 10-10 vururam. Sən mənə gəldin tək atdın. Hayda. Başımı kəsdin. Hə. Kafa kesmeye. Tamam şimdi 18.300'e bu zırhı alım. Of. Dilənçi paltarındayam, değil mi? Ay onu birazdan sen de alasın zaten. Oradan pulun olanda zırh öğreteceğim sana. Mızrak atana Şey keş. deyim, ulan həmişə yerə gəl. Bir dakika aşağı düşürüm buradan. Ya bu harita o ta ebesinde doğulmuşam iyi. Oğlum kaş biraz açıqlıq seçərdim. Bu qalada birbirini tapmaq zaten 5 saatdır. Sonra tek atır. O vaxtda yol başına gəl. Ama zövqlüdür 2 saat birbirinizi aktarırsınız sonra. Var gücünle Lan saldırırsın. yandakı sənin sanki. Ox var ya qırmızı ox. O mənim yerimi göstər. O niyə belə bir şey var mən də bilmirəm. Bilən. Tamam az Əgər qaldı. olmasa heç də olmaz. Bildiyimiz. Vay hey həqiqətən düşün burada şizofren kimi birbirimizi axtardığımızı. Amına kodum. Ay heysi yedi. Heysi yeyibsən. Cəsədinə. Vay gözünə girib. 151. Bu qəşəngdir bax. Aha, direkt cəsədin yanında doğuldum sənin. Oo, ta o bir tərəfə ışınladı səni. Nəysə. Aldın mı heç olmasa zırh? Ay para yox aman abi. Nə qədər pulun var idi ki? 2000. Aqa be, kimin də? Ay sən nətər tək, amma hey, sənin zırhın yoxdur. Belə bir də, Hə də mən oğlum gör məni nə tər dəydi. də heysə getdi. Öncə mən professionalləşmişəm bu atıcıda. Torula professional. Mən girmişim. Bu ayarını oynayıb tut. Biz 2 saatda oynayırıq ona görə. Ya amına koyayım duvara vur. Uf. Nətər dəymədi? Uf. Amına kodum. Amına kodum. Ya Azad sənin üzünə hara dəydi o? Elçin ölüb. Balta atır ay. Uf. Yenə gözündən. Yedim ya amına. Uf. Yenə ES yedi. Bu səfər boğazından yeyibsən. Dur, ə, mən də sağa görə qoş şeyimi düşürdüm zırhımı. Torul Tərgeriyan katıldı. Tamam, zırhımı mən düşük səviyyəyə aldım. Oğlum amına koyayım çox düşük səviyyəyəm. Direkt tek yeyəcəm. Oy bile. Hadi bakalım. Lütfunu salamlayan salamlasın. Hə. 100, dədəsi gəlib deyə 100% ancaq mesaj yerindən yazacaq. Zülbə sağa girdi özünə. Həqiqi? Məni izləyir onda 100%. Oyunun mahnısına bax qaz verir. Dın dı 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 dın dın. Və o Amma bir oyunun nəfərlik havasında ordu ilə, amma bir nəfərlik ordu ilə. Bura getdin amına qoyum. Şey getdi. Nə oldu aya? Ay hardasan? Bir varım bir yokum amına kodu. Oo. Çölə çıxdım mən. Ya oğlum bunun arasından mən nətər atımsan? Amına kodum. Ya siktir git amına kodum düşürəm aşağı. Aşağıdakı sən deyildinmi? Yo mən yuxarıdayam. Oğlum Torunla səhərdən şizofren kimi kapışırıq sən demək. O mənə sallayır, mən də ona sallayıram. Öldün. Ay Toğrulu ölmə ha. Ya oğlum Öldür Toğrulu. Pezevenk Toğrul. yəni nə olsun burada. Qoy yazım. Sən çıx. Ay mən atla qapışmaq istəyirəm. Niyə at marağı gəlmir? Atıqlar hələ mən gərək oynayım öyrənəm bunu. Bu nə yazır ay? Az şey yazdım ki oyunda ilk gəlirsən. Torul çıxdı mı? Oğlum yo hələ oyunda deyil. Tamam gəl. Torul çıxıb deyən. Hadi bakalım. Nurlan Targaryen vs. Sənin adın nə idi? Heç görmədim. Ad qoymamışam amma Eddard Stark qoymaq istəyirdim. Qəşəng. Satam. Azad Stark. Nurlan, Hə. bir dənə kaledən çölə çıx. Ay gör saat səhərdən mızraq atıram. Görmüsən? Sən what the fuck hardasan? Sən hardasan? Çöldəsən, çölə çıx bir dənə. Arxandaydım. Bayaq arxan kaleyə girdin, giriş yeri. Çıxdın yuxarı. Hayır, sən girmə, sən çıx çölə. Çıx çölə sən. Amma niyə çölə çıxım? Çıx deyən bir şey göstərəcəm. Amına qoyum, mənə nə arasan? Mınçıqa ilə tək atasan. Mıntıqa işlədəmirəm ki. Həm də ona- Yarram, Sən orada çıx çölə. otomatik arbalet var, onunla taramaq istəsən mi? Hələ bir dənə get gör onu götürə bilsən onu. Ora sallayıram. Oğlum, Görürsən değil mi bunu sən? Ya Nətər vurur? pezevenk. Nətər tutdu o ya? Ya bana ya siktir git havana koydu. Beşin oyuncusu gəlib burada. Səhərdən sallıyor. Ay mən 8 sezon Game of Thrones izləmişəm. Nə ləqə? Buna amma bir də qarlı xərdədir. Ay çox qəşəngdir amma. Ay sallayıram səhərdən. Eymi ora tutuzdurmuşam lan avji. Rahat gedir. Hə. Bir də görürəm Azad öldü. Ya. At var ya orada sənin base tərəfində olur səhv eləmirəmsə. Artıq qoy game'dən baxım görüm. O mızraqı da seçməmişəm, amma problem oldu. Atı şey eləyirsən orada genəldə meşəlik ormanda olurlar. Çox uzaqdan atıram görən yeyəsən. Oğlum yesən bu səfər həqiqi hiləyik lan ha. Amma yox səhv yerə atmışam. Yox düz yerə. Hə, Ay, gəl qapıdan. oğlum mızıkanın kötünə sox. Şərəfsiz. Oha! Vay bile bu ne da? Gəl lan ay yavaş yavaş. Mızıka heç bir şey yaramayacaq. Oğlum, Sən hardasan görmürəm ki. Hə. Görmə tunu. Oğlum nətər yemirsən? Ya Hop, bu nətər mıncıqadır? Sox yeməzlər. baba yemir. e. Ya siktir git. Mıncıqanın amına koyayım. Hə. Həqqi mınçıkanam. Nə yazır ha bunlar? At yoxdur deyən. Atı mən fulllədim axı, nətər yoxdur? Ucube toru zəncə qoşub səsinə bağlayıb. Pezevenk Toğrul. İki nəfər düşürür adamın üstünə. Biri arxadan, biri qabaqdan. Azad. Hə. Artıq başla. Azad çox uzaqdan bir dənə Sən atacağam. topu torunu seçdin. Sən kayanın o bir tərəfindəsən, əmi. Az qaldı gələm. Gəldi olsa, Hə, botumuz yoxdur deyənə oyun marağı yoxdur. nətər gəlmir ya? Deyirəm bot yoxdur deyənə oyunun marağı yoxdur. Kalenin o bir tərəfindəymişəm. Nəysə buradan üstə çıxsam yəqin şey demək olur. Qorxmaq da botdur da. Nətər gördün yavşaq? İyi görelim ve hızlıyım. Ama Ya başka oğlum bir ben nətər öldüm? şey- Oo. Qapıya təzəlicə baltaya bax ayrı yerə dəyib amma mən öldüm. Vay sən niyə ninja olubsan? Hə də onu axtardım 5 saatdır. Nə ay Torul? Deyirəm ki, Azad oyun öyrənə bildi. Sayılır hə. Azad mənim yeni Hələ tam yox. mənim yeni tipimi görəsən. Möhtəşəm. Hayda. Gəldim. Torul sən deyəsən bu gün girəməyəsən da. Da getdi sən qulaqlıq. Orlan, Hə? çək qılıcını üstümə gəl. Yəni qılıcı. Get the fuck out of here düzdür mızraq. Uzaqdan vurur. Get the fuck out of here, man. Fuck you, nigger. Amına kodum. Tipimi gördün mənim. Qorxutucuyam. Oğlum bu ne Dünyanın en pahalı papağanını alıyor. Buna 2-3 defa vurmak lazım. Ey sayılır hə. Torul Targaryen katıldı. Torul qarşıya keç aminliyim. Zaten mən takıma keç. Tamam gəl, gəl. Gedək Azada. Ay biz sən ayrıq. Azada qılıncla dalaq. Torul qılıncı götür, Torul qılıncı götür. Qılınca keç. Tamam getdik. Olmadan mən eşidirəm amma danışmır. Getdik Torul. Saldır. Advance. Torul zırhım nətərdir? Torul da oradan mesaj attı. Ay mızrağı indir yarra. Gəl biz ona şeylə dalacağıq, qılıncla. Kalkanı çəkəcəyik, vuramayacaq bizə. Yəni bəlkə vurdu, bilmirəm. Evet, hadi gəl. Sərdən çığırır Torul. Os nə? Ya Torul mızrak atma. Torul. Ya bir gelin hiç olmasa. Tamam birinci Torul. Deyəsən öləsən Torula. Biraz gevşək şəkildə oynayır. Amına kodum. Ya anla. Hayır. Hayır. He, tipimə Oğlum, bir bax. dakika ben kulaklarım da yok. Oğlum. Amına kodum. Ya kılıncı kaldırdığın vaxt vuruyor sen. Hayır. Uf, son anda kalkanı çekti. Hayır. Uf, çok qəşəng gedir. Öldü. Zafer intikam alındı. Aa sen de şey iki şeyli seç. Kelli. Hamısı kelli oynuyor. Yaxşı, kəlli. Torul kəlli. Azad sən zırh al. Biz almayaq. Ya da alaq bilmirəm. Mən almayacağam. Ay. Məndəki zaten 18 minlik zırhdır. Ben zırhsızam. Tamam, seçtim kılıncı. Uzun kılınc aldım. Bu nə lan? Hə. Uf, kılıcımın yekəliyinə bax. Getdik. Mənimki daha yekədir, Torul ağla. Baxın bir dənə. Mənimki daha yekədir. Bax. Savurur bir də. Torul şizofren kimi mənlə şeylə danışır. Elə bir daş devrindəyik. Əl qolla danışırıq. Ev, ev. Tamam, yenə ilk Torulla kapış, sonra mənlə. Oğlum mənim tipim çox qəşəngdir. İstanbulu fəth eləyən xristianlara oxşuyur. Bilsən də ona, Ayazat bilsən onu. Hə, qılıncları yarlarından çox. Mas şeydir, dəmir elə bığı var. Qəşəngdir amma. Gəl, Siz harda? dey burada. Pusquz attı. Keç. Ha, birinci kim gəlir? Birinci şey gələcək. Qoy mən şeyə keçim ələ. Torul. Ona bax direkt saldırdı. Zübəkər. 3, 2, 1, başla. İki heyvan çıxdı meydana. Qarşınızda player və Torul Targaryen. İlk savurdu. Qəşəng baş kəsmə sahnəsi görək kimin olacaq. Allah mənə girəcək bu saat. Gözlə qoy mən buradan keçim. Oğlum neçə vurdu bu mal? Azad səni dəstəkləyirəm, ölmə xahiş edirəm. Ya, oha! Qəşəngsən, gəl indi məndən. 3, 2, 1, başla. Allah korusun zırhla səni. Fərq eləmir. Yuxarıda bu. Amına kodum. Oğlum küləyini silədim. Orada. Bir dəqiqə vur buradan dörddən bir dənə. Vurdum. Oo, Şeydirsən. sabırlı. Uf. Ayda. Tamam. Ana sana, ana sana. Canım çox azdır. Amına kodum. Oğlum ben de öldüm. İkimiz de öldük. Oğlum Nurlan zırh seçme. Seçmirəm. Direkt şey kılınc alacağım. Kılıç ustası. Burası kılıcı, hə. Player öldürdü. Nə baş verir? Hə, sadəcə səndən mənik. Gəl. Uf, Azad səhralığa gəl, səhralıqda qapışaq. Gəlin. Gəl. Oho, buradan ora 500 kilometr yol gəlir ki, tək yesin. Tamam, gələrsən. Oğlum səhralıqda mancınıq var idi. Yo, səhralıqda deyirəm daha yaxşıdır, nə? Oğlum sən ay mancınığın dalında. O ne diye bu? Tamam, saldım mancınığı, gəl. Ay bilirdim ya olsa şübhələnmişdi. İşte qarşı qarşıya gəldilər. Lannister kalesindən Azad və La oğlum bir dəqiqə. hə, Oğlum məndə niyə qalxan? Ya kodum. məndə qalxan yoxdur. Çaşıb bunu seçmişəm. Yo, məndə qalxan var amma şeydir. Bilmədən seçmişəm. Məndə qalxan var, prosta görsənmir. Yəni şeydir, belə özünü savunanlardan. Amına kodum. Amına başın kəsildi. Uf, duruşa Gözə bax. qoy kəlli seçdim. Kərli seç. Onurlu savaşçı deyil. Ay oyun çox qəşəngdir amma. Hə. Torul, Kalitəsiz də daha. Torul Targaryen getdi hiləni qoşa gələ. Azadan evləndi. Yenə səhra. Ay sən də səhralıqda doğulubsan deyən. Ay yox, Oho. sən kalədəsən. Tamam, mən də kaleyə gəlirəm. Mən də gəlirəm. Burada qəşəng RP gedər, bax 4-5 dəfə dedim. Nicat, İsa, Ayaz. Uy, hamını yığırsan bura. Özdə Nicatla da Ayaz.